Salam, değerli radyo dinleyicilerimiz. Hoş gördük sizleri. Radyo efinimizin bugünkü apartısı sizlerle ben, 8 ve sinif şagirdi Seferzade Zehra. Mövzumuz 44 günlük Vatan Müharibəsinin 25. gününə həsr olunur. 21 oktyabr 2020-ci il. Düşmənlə döyüşmək mübarizlik tələb edirsə, normal düşmənlə müharibə aparmaq daha da artıq qətiyyət, iradə tələb edir. Ermənistan ordusu xarakterlərindən əl çəkməyərək, normalcəsinə həmlələr edir, mümkün qədər döyüşü Ermənistan ərazisinə çəkməyə cəhd edirdi. Mülki yaşayış sahələri, dinc insanlar hədəf seçilir, şəhər və kəndlərimiz atəş altında qalırdı. Gecə ərzində cəbhənin Ağdərə, Füzuli, Cəbrayıl və Qubadlı istiqamətlərində döyüş əməliyyatları müxtəlif intensivliklə davam etdi. Lakin ordumuz döyüşü səngərdə aparmaq ideologiyasından əl çəkmir, müharibə qaydalarına tam əməl edirdi. Buna nümunəsi idi ki, Cəbrayıl və Qubadlı istiqamətlərində Ermənistan Silahlı Qüvvələrinin 18-ci motorlu diviziyasının müdafiə olunan bölmələri şəxsi heyət və hərbi texnikada itki verərək geri çəkilməyə məcbur edildi. 5-ci dağ atıcı alayının müdafiə sahəsində düşmənin mövqesini ələ keçirərək çoxlu sayda silah və sursat qənimət kimi götürüldü. 6-cı və 7-ci dağ atıcı alayının müdafiə sahələrində düşmən bölmələrinin şəxsi heyəti arasında ölən və yaralananlar oldu. Cəbrayıl istiqamətində gedən döyüş zamanı isə Azərbaycan ordusu tərəfindən görülən tədbirlər nəticəsində Ermənistan Silahlı Qüvvələrinin 556-cı alayının taboru məhv edildi. Təbii ki, bu cür ağır itkilərə məruz qalan düşmən hər vəziflə təxribat törətməyə çalışır, döyüşlərin aparılmadığı ərazilərin raket hücumundan məruz qoyurdu. Səhər saatlarından başlayaraq Ermənistan Silahlı Qüvvələri Tərtər şəhəri və rayon ərazisini artilleriya qurğularından atəşə tutdu. Müdafiə Nazirliyi isə Cəbrayıl rayonunun işğaldan azad olunan Çərkən kəndinin yeri görüntülərini yayınladı. Hər keçən gün düşmən daha ağır zərbələr alır, geri çəkilməyə məcbur edilirdi. Elə bunun nəticəsi idi ki, Prezident İlham Əliyev özünün Twitter səhifəsində Füzuli rayonunun Gecə Gözlüyü, Aşağı Seyid Əhmədli, Zərgər kəndləri, Cəbrayıl rayonunun Bayland, Papı, Tuluz, Hacılı, Tintli kəndlərini, Zənginar rayonunun Mincivan qəsəbəsi, Kurama, Xumarlı, Sarı, Babaylı, Üçüncü Ağalı, Hacarlı, Qıraq Müşlan, Ülkün, İçəri Müşlan, Məlikli Cahangirbəyli, Turabat, Baharlı kəndlərinin işğaldan tam azad edildiyini açıqlayaraq ordumuzu və xalqımızı təbrik etdi. Əslində bu, ölkə başçısının qətiyyətinin sarsılmaz iradəsinin təzahürü idi. Ali Baş Komandan ərazilərimizin azad edilməsi xəbərini birbaşa özü elan etməklə şanlı qələbəni tarixə yazmış oldu. Elə Azərbaycan xalqı da bu xəbərləri məhz ölkə başçısının özündən eşitmək istəyirdi. Bu xoş xəbəri isə daha 19 gün eşidəcəkdir. Radio efirimiz bugünə olan buraxılışının sonuna gəlib çatdı. Növbəti efirlərdə görüşmək ümidi ilə sağ olun, salamat qalın.